tanınmış aktyor Ramiz Hüseynzadə vəfat edib. Bu barədə məlumatı onun dostları sosial şəbəkədə paylaşıb. O, müxtəlif televiziya kanallarında müəllif, aparıcı və prodüser olaraq çalışıb. Taksi verilişinin prodüseri, Tək Səbir verilişinin baş prodüseri, Arşov verilişinin yaradıcısı və aparıcısı olub. Qeyd edək ki, Ramiz Hüseynzadənin 42 yaşı var idi. Allah rəhmət eləsin.